بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، Əziz, mühtərəm müsəlman qardaş və bacılarım, ilk əvvəl hamınıza Allahdan qorxmağı, müttəqilərdən olmağı tövsiyə edirəm və Allahın bizə verdiyi nemətlərdən biri barədə danışmaq istəyirəm. Ümumiyyətlə, Allah subhanahu və teala bizə çox nemətlər verib, elə bizi yaratması özü böyük bir nemətdir. Allah Taala bizi dəyərsiz nütfədən yaratdı. Dəyərsiz nütfədən. Lakin bu nütfəni Allah mərhələlərdən keçirərək, əvvəlcə onu qan laxtasına, sonra ət parçasına, sümüklərə, sonra insan olaraq dünyaya gətirdi. Və insanın bədənində elə mürəkkəb əzalar yaratdı ki, onu bütün yer üzündə olanlar, bütün məxluqat bir yerə yığışsa belə, elə bir şey yarada bilməz. Adicə insanın qara ciyərinin maketini düzəltmək üçün Böyük Britaniyanın sahəsi boyda bir sahə lazımdır. Qanı təmizləyən bir cihaz düzəltmək üçün bu böyüklükdə ərazi lazımdır. Allah isə onu balaca bir qara ciyərdə onu yaratdı. Və Allahın bizə verdiyi nemətlər çoxdur. Bunlardan bizim rahatlığımız olan nemət barədə danışmaq istəyirəm. Bu da yuxudur, yuxu. Yuxu haqda kimə sual versəniz ki, nədir? Heç kəs sizə cavab verə bilməz. Onun maddəsi barəsində, keyfiyyəti barəsində, necə gəlib, necə getdiyi barədə heç kəs heç bir söz söyləyə bilməz. Bu, qeybi bir şeydir. Qeybi məsələdir. Lakin biz qeyb haqqında da yalnız bizə məlum olan şeyləri danışırıq. Bizə məlum olan şeylər də nədir? Onun barəsində indi sizə danışacağam. İlk əvvəl Furqan surəsində olan ayəni sizə bildirmək istəyirəm ki, Allah subhanahu teala buyurur ki, sizin üçün gecəni örtük, yuxunu rahatlıq, gündüzü də canlanma vaxtı etdik. Bunu bizim üçün yaradan odur, Allahdır. Gecəni örtük, yuxumuzu da bizim üçün rahatlıq. Bütün gün insan çalışır, oxuyur, işləyir və s. Gecə dincəlir. Bax, o yuxunu Allah Taala bizim üçün rahatlıq etdi. İnsan yatmaya bilməz. Yatmalıdır ki, dincəlsin. Yatmayan yalnız Allah Subhanahu Taala-dır. O nə yuxu, nə mürgü bilir. Və İnsan yatarkən onun ruhu bədənindən çıxır. Allah istəsə o ruh yenidən bədənə qayıdır və o həyatını davam edir. İstəsə də o ruhu tutub saxlayır və beləliklə həmin insan vəfat edir. Və Zümer surəsinin 42-ci ayəsində Allah Subhanahu taala buyurur, deyir, Allah ölənlərin canını ölüm anında, ölməyənlərin canını isə onlar yuxuda ikən alır. Ölənlərin canını ölüm anında, onun əcəli çatıbsa artıq onun canını alır. Ölməyənlərin canını isə yuxuda ikən alır. Ölümə hökm verdiyi, ölümünə hökm verdiyi kəsin canını saxlayır, digərini isə müəyyən olunmuş vaxta dək buraxır.
Həqiqətən bunda ağıl sahibləri üçün dəlillər vardır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də yatmamışdan qabaq Allaha yalvarardı. Yalvarardı, deyərdi ki, əgər ruhumu saxlamış olsan, mənə qaytarmasan, onu əməli salihlərin zümrəsinə daxil et. Yox, əgər geri qaytarsan, yenə salih əməllər etməyə məni müvəffəq et. Gözəl işlər görməyə məni müvəffəq et. Və yuxular da müxtəlif cürdür. Yəqin ki, hər biriniz yuxu görürsünüz. Hərdən yaxşı yuxular görürsünüz, hərdən qorxulu, pis yuxular görürsünüz. Odur ki, yuxular müxtəlifdir və yaxşı yuxuları yaxşı insanlar görür. Qorxulu yuxuları isə günah işlər görən insanlar. Odur ki, peyğəmbərlərin yuxusu həmişə gözəl yuxular olur. Peyğəmbər sallallahu aleyhi və səlləm yuxu barədə bizə xəbər verərkən deyir ki, yuxu üç növdür. Üç cür olur. Gözəl yuxu Allahdan gələn bir müjdədir. Əgər sən möminsənsə, dəstəmazlı ikən yatmışsansa, namaz qılıb yatmışsansa, o halda inşallah sənin yuxun Allah tərəfindən olur. İkinci, xoşa gəlməz yuxu. Xoşa gəlməz yuxudur ki, bu da şeytan tərəfindən olur. Bu da yatmazdan əvvəl günah işlər görmüsənsə, ümumiyyətlə günahkar insansansa, yuxuların həmişə bax belə qarmaqarışıq olur. Qorxulu, pis yuxular olur. Və bir də insanın çox fikirləşdiyi bir şey onun yuxusuna gəlir. Bir şey barədə, bir işi barədə saatlarla fikirləşib sonra yatırsa, həmin o fikirləşdiyi işi onun yuxusuna gəlir. Və Rasulullah sallallahu əleyhi və səlləm görür nə deyir? Deyir, axır zaman yaxınlaşdıqda, qiyamət günü yaxınlaşdıqda, müsəlmanın gördüyü yuxular çox vaxt doğru çıxacaq. Bax, bizim zamanımızda müsəlmanın gördüyü yuxular çox vaxt doğru çıxacaq. Və ən doğru yuxuları ən doğru danışanlar görəcək. Ən doğru yuxuları ən doğru danışanlar görəcək. Çalışın ki, doğru danışanlardan olasınız. Doğru danışan insan o qədər doğru danışır ki, axırda Allah Subhanahu Taala onun adını doğru danışanlar siyahısına salır. Başın yalan danışan adam o qədər yalan danışır ki, nəhayət Allah Subhanahu Taala onun adını yalançılar siyahısına salır. Odur ki, doğru danışmağa tələsin. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm müsəlmanın yuxusu Peyğəmbər yuxusunun 45 hissəsindən biridir. Peyğəmbərlərin yuxuları həmişə doğru çıxır. Müsəlmanın yuxusu da çox vaxt doğru çıxır. Və ən doğru yuxuları da ən doğru danışan insanlar görür. Yuxudan oyanarkən, əgər gözəl yuxu görmüşsünüzsə, onu yaxşı adamlara danışın. Qoyun onlar sizin üçün həmin yuxunu yaxşı yerə yozsun. Çünki Peyğəmbər sallallahu aleyhi və sələmin hədisi var. Yuxu necə yozularsa, elə də gerçəyə çevirilər. Onu heç vaxt sizə paxıllıq edən, həsəd aparan adamlara danışmayın. Sizi xoşlamayan adamlara danışmayın. Sizi sevən adamlara danışın. Yaxşı insanlara danışın ki, onlar da onu yaxşı yerə yozsunlar. Amma qorxulu yuxu, pis yuxunu ümumiyyətlə heç kəsə danışmayın. Heç kəsə. Peyğəmbər sallallahu aleyhi və sələm bizə bunu qadağan edib. Pis yuxu gördükdə bunu heç kəsə danışmayın. Və pis yuxu gördükdə yuxudan oyanıb, əgər sərsəm oyansanız, təşviş, həyəcan içində oyansanız, oyanan kimi sol tərəfə yüngülvari 3 dəfə tüpürürsünüz. Yüngülvari. Sonra məlum şeytandan Allaha sığınırsınız. Deyirsiniz, Əuzu billahi minə şeytan rəcim. Bunu da 3 dəfə edirsiniz. Bundan sonra yatmaq istəsəniz, digər böyrü üstə çevrilib yatırsınız. Və ən yaxşısı da odur ki, qalxıb iki rükət namaz qılıb, namaz vasitəsilə Allahdan kömək diləyəsiniz. Çünki namaz qılmaq bir çoxlarına ağır gəlir. Allah Subhanahu taala Quran-ı Kərimdə bu haqda xəbər verir. Deyir ki, وَاسْتَعِينُ بِالصَّبْرِ وَالصَّلَةِ وَاِنَّهَا لَكَبِرَةٌ اِلَّا عَلَى الْخَاشِينَ Namaz qılmaq və səbr etmək
ilə Allahdan kömək diləyin. Bu iki vasitə sizin üçün hər şeyi ödəyər, hər şeyi. Səbir etmək və bir də namaz qılıb köməyi Allahdan diləmək. Allah sizə kömək olacaq. Onun ardınca görün nə deyir? Deyir ki, bu, yəni namaz qılıb səbir etməklə Allahdan kömək diləmək, Allahdan qorxanlardan başqaları üçün çox ağırdır. Onlara çox çətin gəlir. Onlar köməyi başqa şeydə görür. Kimisi pulunda görür, kimisi öz vəzifəsində görür, kimisi tərəfdarlarının sayının çoxluğunda, gücündə və s. də öz elminə arxalanır. Lakin əsil kömək Allahdandır. Allah kiməsə kömək eləmək istəməsə, ona heç kəs kömək eləyə bilməz. Kiməsə kömək eləmək istəsə, onun qarşısını heç kəs ala bilməz. Və yuxudan oyanarkən Allahı zikr edin, Allahı yad edin ki, bütün gün ərzində sizin o gününüz bərəkətli keçsin. Yuxudan oyananda olan zikirlər var, o zikirlər kitablarında. Bunlardan məsələn biri, Elhamdülillahilləzi afəni fi cəsədi və radd aleyyə ruhi və əzinəli bi zikrihi. Görün, duanın mənasına baxın. Bədənimiz salamatlıq verən, oyanıb görürsən ki, bədənin salamatdır, sağsan. Ruhumu mənə qaytaran və mənə onu yad etməyə izin verən Allaha həmd olsun. Həmçinin dua edirsən, Elhamdülillahilləzi əhyənə bədəmə əmətənə və iləyhin nuşur. Bizi öldürdükdən sonra dirildən Allaha həmd olsun. Biz onun huzuruna qayıdacaq. Allah subhanət alə deyir Quran-ı kərimdə yətəvəffəkum billey. O sizi gecə öldürür. Subhanallah, təsəvvür edirsiniz mi? Yatanda biz ölü oluruq, ölü. Əgər o ruhu bizə qaytarmasa, biz eləcə də ölüb girəcəyik. Ruhu bizə qaytarır deyə biz dirilirik, yenidən həyatımıza davam edirik. Abu Hüreyrə radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bir dəfə bizə nəsihət etdi və dedi ki, peyğəmbərlikdən yalnız müjdələr qalmışdır. Baxın, Peyğəmbər sallallahu aleyhi və səlləm onların arasında ola-ola, vəhi nazil ola-ola Peyğəmbər sallallahu aleyhi və səlləm belə bir söz deyir. Bununla demək istəyir ki, artıq Məhəmməd sallallahu aleyhi və səlləmdən sonra bir daha Peyğəmbər gəlməyəcək. Lakin müjdələr olacaq. Əvvəlcədən müjdə insan üçün ki, gələcəkdə onun başına nə iş gələ bilər. Bu müjdələr olacaq. Bu da nədir? Sahabələr soruşur, müjdə nədir? Məyər onlar müjdə sözünün mənasını bilmirdilər, bilirdilər. Peyğəmbər sallallahu aleyhi və səlləmin qəsd etdiyi müjdənin nə olduğunu soruşurlar. Rasulullah sallallahu aleyhi və səlləm deyir ki, gözəl yuxudur. Gözəl yuxu görmək istəyirsiniz, istəyirsiniz Allah tərəfindən sizdə müjdə olsun, yatmamışdan əvvəl dəstəmazlı yatın, namaz qılın, vitir namazını, sonra yatın, duaları edin, yatın. Beləcə siz rahat yatacaqsınız və şeytan sizə təsir edə bilməyəcək. Allah tərəfindən yuxular görəcəksiniz. Görün, Allah rəhmət eləsin, Nizami Gəncəviyə dahi şair olub. Görün, nə deyir? Deyir ki, gecələr, gündüzlər, hər axşam, səhər qəlbimdə, dilimdə bir sən-sən əzbər. Yuxuya getməzdən əvvəl hər gecə mübarək adını çəkərəm öncə. Gecələr yuxudan qalxınca başım, anaram səni, hey axar göz yaşım. Görürsünüz, Allah ona rəhmət eləsin. O Allaha sığınırdı, Allaha təvəkkül edirdi, Allahdan kömək diləyirdi deyə Allah da ona kömək olurdu. Hər bir müsəlman əgər köməyini Allahdan umsa, vallahi ki, Allah Taala ona elə kömək göstərər ki, artıq onun heç kəsin köməyinə ehtiyacı qalmaz. Və ilk dəfə Peyğəmbər sallallahu aleyhi və səlləmə hələ vəhi gəlməmişdi. Heç Cəbrail aleyhissalam da gəlməmişdi. Bəs bunun qəlbinə Allahı qarşı olan sevgi, Allah barəsində düşünmək, mağaraya çəkilib təklikdə qalmaq necə oldu birdən-birə? Necə baş verdi? Ayşə radiyallahu anhə görün nə deyir? Deyir ki, Allahın Peyğəmbərinə ilk vəhi başladığı zaman gözəl yuxu vasitəsilə başlamışdır.
O gözəl yuxuları görürdü. Başa düşürdü ki, onu yaradan var. Bütün bu kainatı yaradan var. Tək Allah var. Ona görə təkliyə çəkilib, bu haqda düşünməyə başlayır. Onun gördüyü elə bir yuxu yox idi ki, sübh çağının aydınlığı kimi gerçəkləşməsin. Sübh çağı necə hər şey aydın görünür, yuxusu da ona bax elə aydın idi. Gerçəyə çevrilirdi. Necə görmüşdüsə elə də olurdu. Və Peyğəmbər s.ə.v. Hira dağındakı mağarada xəlvətə çəkilib Allahı düşünməyə başladı. Bu da ibadət hesab olunurdu. İbadət hesab olunurdu. Günlərin bir günü Peyğəmbər s.ə.v.in yanına Cəbrail aleyhisselam insan qiyafəsində gəldi. Rasulullah s.ə.v. deyir ki, o məni tutub sıxdı nəfəsim kəsilənərək. Sonra buraxıb dedi, oxu. Dedim, axı, mən oxumağı bacarmıram. Yenə məni tutub sıxdı. Sonra buraxıb dedi, oxu. Yenə dedim ki, mən oxuya bilmirəm. Üçüncü dəfə sıxıb buraxdıqda dedi, oxu. Yaradan Rəbbinin adı ilə oxu. O insanı qan laxtasından yaratdı. Oxu, sənin Rəbbin ən səxavətli olandır. O Rəbbin ki, sənə qələmlə yazmağı öyrətdi və insana bilmədiklərini də öyrətdi. Bundan sonra, bu hadisədən sonra Peyğəmbər sallallahu aleyhi və səlləm həyəcan, qorxu içində Xədicənin yanına qayıtdı. Diqqət edin. Xədicə radiyallahu anhə heç tək Allahlıq barədə xəbəri yox idi, məlumatı yox idi. Lakin eyni zamanda da o müşrik kafir deyildi. Allah subhanətə alə Peyğəmbər sallallahu aleyhi və səlləmə özünə layiq qadın seçmişdi. Peyğəmbər sallallahu aleyhi və səlləm gəlib başına gələnləri ona danışanda görün Xədicə radiyallahu anhə öz həyat yoldaşına necə təsəlli verir, toxtaqlıq verir ona. Deyir ki, Allaha and olsun ki, Allah səni heç vaxt rüsva etməz. Demir bütlərə and olsun, demir kahinlərə, baxıcılara, sehirbazlara, o dövrdə bunlar var idi. Onlara and içmir, onların gücünə, onların köməyinə arxalanmır. Tək Allahı yüzünə arxalanır. Allah səni rüsva etməz. Çünki sən qohumluq əlaqələrini möhkəmləndirir, zəiflərin yükünü daşıyır, yoxsula pay verir, qonağa yaxşı baxır və haqq yolunda insanlara yardım edirsən. Gedək əmim oğlu Varakanın yanına, Varaq ibn-i Nəufəlin yanına. O bizə bunu başa salar. Varaq ibn-i Nəufəl İncili yaxşı bilən, İbrani dilində yaxşı bilən, gözəl bilən əsr xristiyan idi. Və xristiyan. Əsr xristiyan idi. Və Xədicə radiyallahu anhə Peyğəmbər s.ə.v ilə gəlir onun yanına və deyir ki, ey əmim oğlu, qulaq as gör, qardaşın oğlu sənə nə deyir? Başına gələnləri ona danışır və Varaq ibn-i Nəufəl ona deyir, o gördüyün, o sənin yanına insan qiyafəsində gələn Allahın Musaya göndərdiyi namusdur. Namus bizim başa düşdüyümüz qeyrət namus deyil. Namus, ərəb dilində sirrin sahibi deməkdir. Allah subhanətə alə yalnız Cəbrail əleyhissalamı seçmişdi mələklərdən. Sirri, yəni o vəhiyi yalnız ona bildirirdi. O da o vəhiyi sirr olaraq olduğu kimi gətirib peyğəmbərlərə çatdırırdı. Və deyir, Allahın Musaya göndərdiyi həmin o sirrin sahibidir. Kaş ki, dəvət edəcəyim vaxt mən gənc olaydım. Gör, nə təmənnaydır. Kaş qövmün səni yurdundan qovacağı zaman sağ olaydım. Peyğəmbər s.ə.v. təəccüblə soruşur. Deyir, məgər onlar məni qovacaqlar mı? İnana bilmir. Qövmü arasında ən etibarlı, ən yaxşı insan, ən doğru danışan, hər tərəfli gözəl insan idi. Hətta Kəbəni bina edərkən qaradaşı ona həvalə edirlər ki, gətirib yerinə qoysun. Ona inanır, hamı. Ona inanır. Lakin elə ki, o Allahın dinini gətirir, hamı onu inkar edir. Necə ki, yahudilərin alimləri bir yerə toplaşıb, Peyğəmbər s.ə.v.in yanına gəlir.
Peyğəmbər s.ə.v onlara sual verir ki, Abdullah ibn-i Səlam necə adamdır? Abdullah ibn-i Səlam da onların arasında ən savadlı, ən əxlaqlı, ən doğru danışan birisi olur. O da Yahudi olur. Yahudilər başlayır Abdullah ibn-i Səlamı tərifləməyə. Deyirlər, o bizim aramızda ən savadlısı, ən əxlaqlısı, ən nümunəvi insanlardan, ən tərbiyəli, sadiq, doğru danışan insandır. Elə ki, Abdullah ibn-i Səlam pərdənin arxasından çıxır, gəlir və onların qarşısında kəlmə-i şəhadəti gətirir. Deyir, mən şəhadət verirəm ki, Allahdan başqa məbud yoxdur və Məhəmməd onun elçisidir. Yahudilər dərhal sözlərini dəyişdirir və deyirlər ki, bizim aramızda ən yalancı, ən tərbiyəsiz, əxlaqsız və s. bu cür sifətlərlə onu vəsf edirlər. Birdən-birə dəyişirlər. Varaqa ibn-i Nəufəl Peyğəmbər sallallahu aleyhi və sələmə deyir ki, bəli, səni qovacaqlar. Sənin gətirdiyinin bənzərini gətirən, yəni Allahın dinini təbliğ edən elə bir kişi olmayıb ki, onunla düşmənçilik etməsinlər. Əgər həmin dəvət edəcəyim vaxta qədər, o günə qədər yaşasam, sağ qalsam, var gücümlə sənə kömək edəcəyim. Bir müddət keçdikdən sonra Varaq ibn Nəufəl vəfat edir. Beləliklə, Peyğəmbər sallallahu aleyhi və səlləmə Allah subhanahu teala peyğəmbərlik verir. Onu seçir, doğru yola yönəldir. Və peyğəmbərlərin də özlərinə xas bu keyfiyyətləri olub, bir-birindən üstün keyfiyyətləri. Allah subhanahu teala verir ki, وَلَقَدْ فَضَّلْنَا بَعْدَ الرُّسُلِ عَلَى بَعْدَ. Biz elçilərin birini digərindən üstün etdik. Və başqa bir ayədə deyir, وَلَقَدْ فَضَّلْنَا بَعْدَ النَّبِيِّينَ عَلَى بَعْدَ. Biz peyğəmbərlərin bəzilərini digərlərindən üstün etdik. Və hər bir peyğəmbərə özünə o üstünlük, o gözəl xüsusiyyət verilərdir. Kimisi heyvanların dilindən danışır, onu başa düşür. Kimisi əsası ilə möcüzə göstərir, kimisi ölüləri dirildir. Hərə bir cəhətdən üstün idi. Və Yusuf aleyhissalam yuxu yozmaq baxımından üstün idi. Allah subhanahu teala onun yuxuları yozmağı öyrətmişdi. Allah təala deyir ki, biz Yusufu yeryüzündə peyğəmbər etdik. Yeryüzündə xəlifə etdik. Və ona yuxuları yozmağı öyrətdik. Yuxuları yozmağı Allah subhanahu teala Yusuf aleyhissalama öyrətdi. Lakin Yusuf aleyhissalam hələ uşaq ikən yuxu yozmağı bacarmırdı. Yuxu yozmağı bacarmırdı deyə uşaq ikən gördüyü yuxusunu gəlib atasına danışır. Gəlib atasına deyir, atacan, mən yuxuda 11 ulduz, günəş və ay gördüm. Onların mənə baş əydiyini, səcdə etdiyini gördüm. Atası da deyir, oğlum, yuxunu qardaşlarına danışma. Yoxsa onlar sənə hilə qurarlar. Həqiqətən, şeytan insanın açıq aydın düşmənidir. Şeytan insanın açıq aydın düşmənidir deyəndə Yaqub aleyhissalam onu qəst edir ki, qardaşların özləri də bilmədən şeytanın addımlarına uyar, şeytanın hiləsinə düşər və sənə qarşı pisliyə edərlər. Sonra deyir, Rəbbin səni seçəcək, sənə yuxuları yozmağı öyrədəcək və öz nimətini bundan əvvəl ataların İbrahimə və İshaqa tamamladığı kimi sənə və Yaqub nəslinə də tamamlayacaqdır. Şübhəsiz ki, Rəbbim biləndir, müdrikdir. İndi Yusuf aleyhissalamın yuxuları yozmaq barədə bir neçə misal çəkək. Allah subhanətə alə onun bəzi yuxuları yozduğunu bizə göstərib, bildirib. Yusuf aleyhissalamı ki, qadınlar hilə qurur, zindana attırır. Zindanda onunla bərabər olan o iki zindan yoldaşı Yusufdan xahiş edirlər ki, onların yuxularını yozsun. Onlar da yuxuda nə görür? Biri deyir ki, mən yuxuda gördüm ki, üzümdən şərab çəkirəm. Digəri isə deyir, mən gördüm ki, başımın üstündə çörək aparıram, quşlar da ondan dimdikləyib yeyir. Yusuf aleyhissalam bu yuxunu onlar üçün yozur. Birinə deyir ki, sən buradan sağ-salama çıxacaqsan,
sənə əfv edəcəklər və sən yenidən padişahın yanında şərəf paylayan işləyəcəksən. O vaxt məni də yada sal. Padişaha denən ki, belə birisi var zindanda, nahaq yerə onu zindana salıblar. O biri nə deyir? Səni isə edam edəcəklər. Sarmıxa çəkəcəklər və quşlar da sənin başından gəlib dimdiləyib yiyəcək. Necə yozur, elə də olur. Necə yozur, elə də olur. Zindandan çıxan bu cavan, şərab paylayan Yusuf Aleyhisselamı tamamilə unudur. Yadından çıxarır. Yusuf Aleyhisselam bir neçə ildə zindanda qalmalı olur. Bir neçə ildən sonra padişah yuxu görür. Baxın, padişah yuxu görür və deyir, o vəzir vəkilinə, əşrəflərinə, deyir ki, mən yuxuda 7 arıq inəyin, 7 kök inəyi yediyini, həmçinin 7 yaşıl sümbül və bir o qədər də qurusunu gördüm. Ey zadəcanlar, əgər yuxu yoza bilirsinizsə, yuxumun yozumunu mənə bildirin. Baxın, görün, zadəcanlar nə deyir? Deyirlər ki, bunlar qarmaqarışıq yuxulardır. Biz belə yuxuların yozumunu bilmirik. Subhanallah. Bu onu göstərir ki, Allah subhanahu teala öz elmindən istədiyinə bəxş edir. O zadəganların hamısı çox zəngin, çox varlı insanlar idi. Elə padişahın özü də. Lakin onlara bu bacarıq verilməmişdi. Bu bacarıq görün kimə verilmişdi? Zindanda yatan birisinə, kasıb, kölə olan birisinə. Demək, Allah subhanahu teala zahirən bizim nəyə sahib olduğumuza yox, qəlbən bizim nəyə sahib olduğumuza baxır. Qəlbimizə baxır. Qəlbimiz yaxşı olarsa, o yaxşı şeylərlə o qəlbi dolduracaq. Pis olarsa, o bizi əksinə azğınlığa yönəldəcək. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, mən yuridillə bihi xeyran yufəqihü fiddin. Allah kimi xeyir nəsib eləmək istəsə, onu dində alim edər. Yəni, o dini başa düşər. Həmin o cavan, o şərab paylayan birdən yadına düşür. Yadına düşür ki, belə birisi var, o bu yuxunu yoza bilər. Və padişaha deyir ki, mənə izin verin, zindana gedin və bu yuxunun yozumunu zindandakı dostumdan öyrənim. Ona izin verirlər. Gəlir Yusuf Aleyhisselamın yanına, deyir, ey Yusuf, baxın, bu ilə kifayətlənmir. Əvvəlcə adı ilə onu çağırır, ey Yusuf, sonra dalıcan görür nə deyir. Ey düz danışan kişi, Subhanallah. Onun kimi düz danışıb, kişi olub, kişi kimi zindanda yatmaq, ona böhtan atan qadınlar kimi yalan danışıb, azadlıqda qalmaqdan daha yaxşıdır. Gəlir ona deyir, ey Yusuf, ey düz danışan kişi, 7 arıq inəyin, 7 kök inəyi yediyi, həmçinin 7 yaşıl sümbül və bir o qədər də quru sümbüllər barədə bizə xəbər ver. Bu nə deməkdir? Yusuf Aleyhisselam onlara bu yoxunu yozur. Yozur və deyir, 7 il bacardığınız qədər, əkin, biçdiyinizi isə yiyəcəyiniz az bir miqdar istisna olmaqla sümbüldə saxlayın. Sonra bunun ardınca toxumluq saxlayacağınız az bir miqdar istisna olmaqla əvvəlcədən həmin illər üçün tədarük gördüyünüzü yiyəcək, 7 ağır quraqlıq illəri gələcək. Bunun ardından isə elə bir il gələcək ki, onda insanlar bol, bol ruzu veriləcək və çoxlu meyvə şirələri sıxacaqlar. Bu cür nə? O yuxunu yozur. Və həmin o cavan qayıdır padişahın yanına və bu yuxunu onlara bildirir. Padişah da deyir, gedin onu mənim yanıma çağırın. Öz yanımda ona bir vəzifə verəcəm. İndi fikir verin. Padişahın adamı gedir Yusuf Aleyhisselamın yanına ki, padişah sənə əff elədi. Çıxa bilərsən. Yusuf Aleyhisselam deyir ki, yox. Ta mənə bəraət qazandırılmayınca mən buradan çıxan deyiləm. Gedirin o qadınlardan soruşun, görün. Nəyə görə mənə böhtan atdılar? Mənə o iftira yaxdıqları zaman məqsədləri nə idi? Axı mən onlara nə etmişdim ki? Gözəl olduğuma görə gözləri məni götürmədi və mənə böhtan atıb məni zindana saldılar. Qadınlara padişah o sualı verəndə həmin o zadəgən qadın deyir ki, günah məndədir. Mən onu yolda çarpmaq istəyirdim, lakin o yolunu azmadı və Allaha tövbə edir.
Sonra padişah Yusufu gətirir, öz yanında xəzinənin başçısı qoyur, böyüyü qoyur. Uzun illər Yusuf aleyhissalam orada böyülü edir. Uzun illər. Və nəhayət günlərin bir günü qardaşları gəlir, qardaşlarına da kömək edir və qardaşları onu tanıyır. Sonra deyir, gedin, ata-anamı da mənim yanıma gətirin. Ata-anası qardaşları ilə bərabər saraya daxil olduqda hamısı onun qarşısında baş əyir. Baş əyirdikdə Yusuf aleyhissalam görür, nə deyir? Deyir, atacan, bu çoxdankı yuxumun yozumudur. Uşaq vaxtında gördüyü yuxu günəş, ay, bu onun ata-anasıdır və 11 ulduz bu onun qardaşlarıdır. Ona baş əydiyi həqiqətə çevrildi. Deyir, o mənə lütf etdi, o yuxumu gerçəkləşdirdi, zindandan çıxartdı və şeytan mənimlə qardaşlarımın arasına ədavət saldıqdan sonra sizi yanıma gətirdi. Şübhəsiz ki, Rəbbim istədiyinə qarşı lütfkardır. İstədiyinə lütf edər. Həqiqətən o biləndir, müdrikdir. Salman Farisi radiyallahu anh deyir ki, Yusuf aleyhissalamın gördüyü, uşaq vaxtı gördüyü yuxusunun üstündən 40 il keçdikdən sonra ata-anası və qardaşları ona baş əydilər. Bununla, gördüyü yuxu ilə onun yozumu arasında 40 il keçmişdi. Əgər biz indi yuxu görürüksə, onun yozumu, yəni o gerçəyə çevrilmirsə, biz bunun üçün tələsməməliyik. Əgər belə bir peyğəmbərin yuxusu 40 ildən sonra gerçəyə çevrilibsə, nəyə görə biz arxain olmalıyıq ki, bugün gördüyümüz yuxu sabah gerçəyə mütləq çevrilməlidir. Yox, ola bilər 10 ildən sonra gerçəyə çevrilsin. 30 ildən, 50 ildən, heç bu dünyada yox, ahirətdə gerçəyə çevrilsin. Axır ki, yuxunun necə, nə vaxt gerçəyə çevrilməsi bizim üçün əhəmiyyət kəsb eləməməlidir. Bizim üçün əhəmiyyət kəsb eləyən odur ki, biz elə bir yuxu görmüşük. Gözəl yuxu. Gözəl yuxu da söhbətin əvvəlində dedim, ancaq və ancaq yaxşı insanlara, müsəlmanlara nəsib olur. Onların arasında isə ən doğru danışanlar ən yaxşı yuxuları görür. İndi o ən doğru danışanların necə yuxu gördükləri barədə sizə xəbər verim. Cürəbəcür yuxular deyəcəm sizə. Müxtəlif cür yuxular. Başlayaq peyğəmbərlərin atasının yuxusundan. İbrahim aleyhissalamın yuxusundan. Allah Subhanahu taala xəbər verir Qur'an-ı Kerimdə. Deyir ki, İsmail böyüyüb həddi buluğa çatdıqdan sonra İbrahim aleyhissalam onun yanına gəlir, deyir, oğlum, yuxuda gördüm ki, səni qurban kəsirəm. Bax gör, bu haqda nə deyə bilərsən, bu haqda nə düşünürsən? İsmail aleyhissalam deyir, atacan, sənə buyurulanı yerinə yetir. O bilirdi ki, atası peyğəmbərdir və onun gördüyü yuxu həqiqətdir. Yəni, Allah Taala ona əmr edir ki, oğlunu qurban kəs. Hansı biriniz övladını götürüb özəli ilə başını kəsər? Heç biriniz. Lakin İbrahim aleyhissalam əmrə müntəzirdir. Əmrə tabidir. Gəlir, əmri yerinə yetirməyə. Və oğul da həmçinin peyğəmbər olduğu üçün o da əmrə müntəzirdir. Baş əyir Allahın qarşısında itaat edir ki, tez Allahın əmrini yerinə yetir. Və görün nə deyir? Allah qoysa, inşallah mənim səbirlilərdən olduğumu görəcəksən. Yəni, mən bu ölümə səbir edəcəyim Allah yolunda olan ölümə. Allah yolunda şəhid olmağa hazıram. Hər ikisi Allahın əmrinə tabi olduqları və İbrahim onu üzü üstə yerə yıxdığı zaman biz onu çağırıb dedik. Ey İbrahim, artıq sən yuxunu təsdiq etdin. Yəni, əmrə tabi oldun. Biz yaxşı iş görənləri belə mükafatlandırırıq. Artıq bağışlayır onu ki, oğlunu kəsmə. Bunun əvəzinə Allah subhanahu aleyhi bir qoç göndərir. Və İbrahim aleyhissalama bildirir ki, bu bir imtihan idi. Açıq aydın bir imtihan. Allah sağa görün, o peyğəmbərlər necə imtihana çəkirdi? Bu imtihanı hər kəs dözə bilməz. Bizim başımıza gələn bu çətinliklər ki var, bunlar onların yanında heç nədir. O imtihanların yanında.
öz oğlunu öz əli ilə kəsmək. İsrailiyyətdə gələn xəbərlərdə, rəvayətlərdə deyilir ki, İbrahim ə.səlam onu kəsdikdə gözünü görür onun, ürəyə gəlmir onu kəssin, gözünə baxır. İsmail ə.səlam fırlanır üzü üstəki gözünə baxmasın, rahat kəssin. Təsəvvür edirsiniz, görün, Allahın əmrinə necə boyun əyirlər. Və Allah Taala da onları belə mükafatlandırır. Mükafatı nə idi? Qiyamətə qədər həcc ziyarətinə gedən adamlar nə vaxt qurban kəsəcəklərsə, İbrahim və İsmail əleyhissalam yada düşəcək. Nə vaxt şeytana daş atacaqlarsa, o iki peyğəmbər yada düşəcək. İbrahim əleyhissalam oğlunu kəsməyə apardıqda şeytan gəlir ki, nə edirsən? Öz oğlunu öz əlinlə kəsəcəksən, daşa basır onu, qovur ki, ona mane olmasın, onun yolundan çıxarmasın. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm xoşlayardı ki, sahabələrə ona yuxularını danışsın və o da əgər mümkündürsə o yuxunu yozsun. Hərdən elə hadisə olurdu ki, yuxunu yoza bilmirdi. Çünki Allah subhanahu aleyhi ona yuxu yozmağı öyrətməmişdi. Allah istədiyi vaxtda yuxuları yozurdu. Və günlərin bir günü sahabələrinə deyir ki, bugün sizdən hansı biriniz yuxu görüb? Qoy danışsın, mən o yuxunu yozum. Sahabələr dinlənmir. Rasulullah sallallahu aleyhi ve sellem deyir onda, dinləyin, görün, mən nə yuxu görmüşəm. Və başlayır danışmağa. Deyir ki, yuxuda iki nəfər gəlib məni apardı. Dedilər, gedək sənə bəzi şeylər göstərəcək. Və gətirdilər, bir nəfəri mənə göstərdilər, bu adam diz üstə oturmuşdu, başqa birisi də onun başının üstündə dayanıb, əlindəki dəmir qarmaqla onun ağzını cırırdı. Sağ tərəfini qafasına qədər cırır, sonra keçir sol tərəfinə. Sol tərəfini cıran vaxtı sağ tərəf bitişir. Sonra keçir sağ tərəfinə, sol tərəf bitişir. Və beləcə qiyamət gününə qədər davam edəcək. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, bunun halı niyə belədir? Nəyə görə buna belə əziyyət verirlər? Mənə dedilər ki, gedək, sonra səni başa salaraq. Təsəvvür edirsinizmi? Adamın ayağı sınanda, onu düzəldib, qipsə qoyanda, sonra qipsə açıb, rengenə salıb görəndə ki, o düz bitişməyib, təzədən sındıranda o nə əziyyət çəkir. Kim onu o əziyyəti görürsə, o əziyyəti bilir. Bir dəfə, iki dəfə, nəhayət onun ayağını düz bitişdirirlər. O əziyyətdən canı qurtarır. Amma bunların canı qurtarmayacaq. Davamiyyətli şəkildə qiyamətə qədər ağzı zırılacaq. Təsəvvür edirsiniz? Başqa birisinin yanına gətirdilər, deyir, o yerə uzanmışdı. Bir nəfər də əlindəki daşla onun başını əzir, başı tamamilə yerə yapışır. Daş yumbalanıb gedir. Daşı gətirənə qədər baş yenidən düzəlir, əmələ gəlir. Yenə gəlir onun başını əzir. Və beləcə qiyamətə dək davam edəcək. Qəbirdə olan əzabdır. Soruşdum ki, bu nə üçün belə əzab çəkir? Dedilər, gedək, sonra başa salarıq. Gəldi bir yerə, yökə böyük bir təndir var idi. Aşağı hissəsi geniş, yuxarı hissəsi çox dar. Ağzı dar idi. Və bu təndirin içərisində lüt kişi və qadınlar yanırdılar. Hər dəfə təndir alovlandıqca, onlar təndirin ağzına qalxır, alov səngidikdə yenidən təndirin aşağısına düşürdülər. Soruşdum, dedilər, gedək, sonra başa salaraq. Və nəhayət gəlib bir qanlı gölün yanına çatdıq. İçində bütün murdar qanlar var idi. O qanın içində bir nəfər üzürdü. Hər dəfə sahilə çıxmaq istədikdə, sahildə dayanan adam onu daşa basır və yenidən gölə salırdı. Çıxa bilmirdi. Bunun da səbəbini soruşdum, dedilər, gedək, sonra başa salaraq. Gətirdilər məni böyük bir ağacın yanına, yaşıl bir ağacın yanına. Ağacın bir tərəfində bir nəfər zəhmli, görkəmli od qalıyırdı. Bir tərəfində də bir nurani, yaşlı, qoca kişi, yanında da balaca uşaqlar var idi. Sonra məni ağacın üstünə qaldırdılar, ağacın gövdəsində böyük bir ev var idi, böyük bir ev. Biraz da yuxarı qaldırdılar, ondan da gözəlini göstərdilər.
və orada ikən mənə başladılar bu gördüklərimi izah eləməyə. O iki nəfər dedi ki, bax, birinci gördüyün adam yalancı birisi idi. O adam ki, yalan danışar, yalanı hər tərəfə yayılar və cəmaat elə bilərdi ki, bu doğru danışır. İkincisi, haqdan xəbərdar olub, Quran oxuyan, lakin ona əməl etməyən, namazını yatıb qalan, keçirən adam idi ki, onun başı bax elə əzilirdi. Üçüncüsü, o qadın və kişilər zinakarlar idi. O cür yanırdılar. Dördüncüsü də sələm ilə məşğul olanlar idi. Sələm yeyən də, alan da, verən də, şahid olan da, yazan da, hamısı ona aiddir. Ağacın sağ tərəfində olan cəhənnəmin gözətçisidir, Malik. O Malik ki, cəhənnəmdə olanlar ona yalvarıb deyəcəklər, ey Malik, yə Malik, liyaqdi aleyni Rabbuk, ey Malik, qoy Rəbbin bizim canımızı alıb qurtarsın, ölək, bu əzab əziyyəti görməyək. Malik onlara cavab verməyəcək. Min il cavab verməyəcək. Min ildən sonra cavab gələcək. Min il səbirsizliklə, ümidlə gözləyəcəklər ki, indi görək bu nə cavab verəcək? Rəbbimiz bizi buradan çıxaracaq mı? Bizim canımızı alıb qurtaracaq mı bu əzab əziyyətdən? Min ildən sonra cavab gələcək ki, siz əbədi olaraq orada yanacaqsınız. Allah bizi bundan uzaq eləsin. Gördüyün o nurani kişi İbrahim əleyhissalamdır. Yanındakı uşaqlar da cənnət uşaqlarıdır. Ağacın gövdəsi, birinci gördüyün gövdə bütün müsəlmanların evidir. İkinci gördüyün o yuxarıda olan gövdə şəhidlərin evidir. Və başımı qaldırdım yuxarı, baxdım, buluda bənzər böyük bir yer idi. Dedilər ki, burada sənin yerindir. Mən Cəbrailəm, bu da mənim qardaşım Mikayıldır. Hər ikisi mələkdir. Və dedim, mən öz yerimə keçə bilərəmmi? Dedilər, xeyr, hələ sənin vaxtın çatmayın. Vaxtın çatanda sən bura gələcəksən. Peyğəmbər s.ə.v yuxusunu onlara danışır və peyğəmbərlərin yuxuları haqdır, haq. Lakin bayaq dedim ki, Peyğəmbər s.ə.v peyğəmbər olduğuna baxmayaraq, o da bəzi yuxular olardı ki, yoza bilməzdi. Yoza bilmirdi. Və bu yuxulardan biri, haqda sizə xəbər vermək istəyirəm, hədisdə gəlir, bir qadın Peyğəmbər s.ə.v yanına gəlib deyir ki, ya Rasulallah, yuxuda gördüm ki, cənnətə düşmüşəm. Orada bir səs eşitdim ki, o səsdən cənnət titrədi. Dedilər, filankəsin oğlu filankəs. Filankəsin oğlu filankəs. 12 kişinin adları sadalandı. Sonra onların, həmin o 12 nəfərin, əyinlərindəki köhnə paltarda, o 12 nəfər əyinlərindəki köhnə paltarda, boyun damarlarından da qan axa-axa gətirildi. Və deyildi ki, aparın onları, cənnətdə olan o Əl-Beydəc, başqa rəvayətdə də gəlir Əl-Beydəh adlı çaya. Onlara gətirib bu çaya salıb çıxartdılar. O çaya salıb çıxarandan sonra onların paltarları da gül kimi, özləri də gül kimi, 14 gecəlik ay kimi gözəlləşdilər. Sonra qızıldan olan kürsülər gətirildi. Və onlar bu kürsülərin üstündə əyləşib dirsəkləndilər. 12 nəfər. Ha belə, boşqabda yemək də gətirildi. Və onlar bu yeməkdən yedilər. Sonra onlar həmin o kürsülərin üstündə hansı böyrü üstə çevrilirdilərsə, o tərəfdə istədikləri meyvələrdən dərib yeyirdilər. Əziyyətsiz, əlini uzadıb, meyvədən dərib yeyirdilər. Peyğəmbər s.ə.v yuxunu yozmadı. Qadın da dönüb çıxıb getdi. Yəni, yuxunun yozunumunu bilmədən çıxıb getdi. Qadın elə təzəcə qapıdan çıxmışdı, sərkərdə gəldi. Peyğəmbər s.ə.v-in döyüşə göndərdiyi qoşunun sərkərdəsi gəldi, dedi, ya Rasulullah, başımıza belə-belə işlər gəldi.
filan kəs, filan kəs, filan kəs, filan kəs, filan kəs şəhid oldu. 12 nəfərin adını çəkdi. Peyğəmbər s.ə.v dedi, o qadını yanıma çağırın. Tez, o qadını yanıma çağırın. Qadın gələndə dedi, bir də o adları de. Qadın o adları bir-bir sadaladıqdan sonra sərkərdə dedi, bəli, həmin adamlardır. Subhanallah, bunlar döyüşdə şəhid olur. Qadın da onları yuxuda görür ki, artıq bunlar cənnətdədirlər və cənnətdə beləcə kef çəkirlər. Elə bilirsiniz ki, bu hamıya nəsib olur. Hamıya nəsib olur ki, kimsə vəfat eləsin. O birisi də onu yuxuda görsün ki, cənnətdədir. Allah bizi o xoşbəxt bəndələrdən eləsin ki, birimiz öldükdə, digərimiz onun cənnətdə olduğunu görsün. Belə yuxu da həqiqətdir. Möminin gördüyü yuxu həqiqətdir. Həmçinin Ömər ibn Xattab radiyallahu anhın yuxusu. Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün sahabələrinə buyurur, yəni məşvərət edir onlarla, məsləhətləşir ki, cəmaatı namaza necə çağıraq? Bəzilər deyir ki, xristiyanlar kimi zınqrov çalaq, cəmaat eşidib gəlsin. Bəziləri deyir ki, bəs gedib özümüz çağıraq, uca bir yerə çıxaq, oradan səsləyək, çağıraq ki, gəlin namaza. Hərə bir söz deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem onlara bir gün vaxt verir ki, fikirləşin, hər kəs öz təklifini versin. Ömər ibn Xattab radiyallahu anh yuxuda görür ki, bir nəfər ona yaxınlaşıb deyir ki, namaza cəmaatı çağırmaq üçün deyin, Allahu Əkbar, Allahu Əkbar, Allahu Əkbar, Allahu Əkbar. Beləcə azanın bütün sözlərini ona deyir. Ömər radiyallahu anh qalxır, fikirləşir ki, belə şey olar, yuxu ilə şəriət olar, heç nə demir, susur. Bu vaxtı ondan əvvəl Peyğəmbər s.ə.v-in yanına başqa bir sahabə gəlir, həmin yuxunu o da görür, gəlir, danışır Rasulullah s.ə.v-ə ki, belə bir yuxu görmüşəm. Peyğəmbər s.ə.v Bilal radiyallahu anh deyir ki, qalx, bunun dediklərini təkrar elə, azan ver. Azanı verəndə Ömər radiyallahu anh qasa-qasa gəlir ki, ya Rasulullah, bu yuxunu mən də görmüşəm. Yuxu şəriət qanunu kimi Peyğəmbər s.ə.v-in tərəfindən qanuniləşdirildi. Təsəvvür edirsiniz? Demək, müminin gördüyü yuxu həqiqətdir və Allah tərəfindəndir. Buna arxain olun. Həmçinin Osman radiyallahu anhın yuxusu. Keçən dəfə danışmışam bunu. Xavaricilər gəlib onun evinə girəndə görürlər ki, Osman radiyallahu anhı ağlayır. Və bir-birlərinə deyirlər ki, qorxdu. Ölümdən qorxur. Bu da baxar onlara deyir, subhanallah, siz necə bədbəxt insanlarsınız. Allahdan başqa heç kəsdən qorxmuram. Sevincimdən ağlayıram ki, bu gün mən artıq öz dostlarıma qovuşacağam. Peyğəmbər sallallahu aleyhi ve sellem yuxuda görür. Həmin gün Osman radiyallahu anhu oruc tutmuş olur. Və yuxuda Peyğəmbər sallallahu aleyhi ve sellem onun yanına gəlir, deyir ki, biz də oruc tutmuşuq, bu gün iftarı bizim yanımızda eləyəcəksən. Fikir verirsiniz, həmin gündə onu şəhid edirlər. Həmçinin sonradan gələn, yəni sahabələrdən sonra gələn nəsil, Buxari rahimahullahın gördüyü yuxular barədə sizə danışmaq istəyirəm. Əvvəlcə onun anasının gördüyü yuxu. Buxari uşaq ikən kör olur. Kör, gözləri görmür. Anası gecə gündüz dua edir ki, ya Rabbim, mənim oğlumun gözlərini aç. Və gecələrin birində yuxuda görür ki, İbrahim aleyhissalam ona müjdə verir. Deyir ki, Allah sənin oğlunun gözünü açdı. Sevin. Buna sevin. Anası yuxudan sevinə-sevinə oyanıb qaça-qaça gəlir oğlunun yanına gəlib görür ki, artıq o görür. Nəyən ki, görür. Sonralar o necə alimə çevrilir, bunu da bilirsiniz. Onun tərtib elədiyi kitab Quran-Kərimdən sonra ən mötəbər kitab sayılır. Ən çox oxunan hər oxunduqca da savab ona gedir. Buxari rahimahullaya. Və bu kitabı o necə tərtib edir? Necə yazır? Elə bilirsiniz ki, Allah-u Teala hər kəsin qəlbini açır ki, gözəl bir kitab tərtib eləsin, cəmaat da ondan istifadə eləsin. Xeyr! Allah istədiyini ancaq bunu nəsib edir. Buxari rahimahullah bunu da yuxuda görür. Yuxuda görür. Deyir ki, mən yuxu gördüm. Gördüm ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin üzünə milçəklər qonur və mən o milçəkləri ondan uzaqlaşdırıram. Yuxumu alimlərə danışdım, onlar mənə Peyğəmbər sallallahu aleyhi ve sellemin adından rivayet olunan bütün zəif və uydurma hədisləri araşdırıb ondan uzaq edəcəyimi bildirdilər.
Yox, onu belə yazdılar ki, sən bütün o zəif uydurma hədisləri kənarlaşdırıb, möhtəbər, səhih bir kitab çıxaracaqsan. İlk kitabdır. Buxari rahimahullahın tərtib elədiyi hədis kitabı səhih şərtlərlə üzə çıxartdığı bir kitab. Qiyamətə qədər onun sababı ona bəsdir. O Buxari ki, rahimahullah, elmini heç bir dünya malına dəyişmədi. Hədis dalıcan, hədisin mötəbər olduğunu yoxlamaq üçün bir şəhərdən başqa şəhərə getdikdə, 2 ay yol qət edəcəkdir deyə özü ilə külli miqdarda pul da götürmüşdü. Və gəmidə ikən dostlarından biri ona xəyanət edir. Onun çoxlu pulu olduğunu bilir, gəminin böyüyünə yaxınlaşır, deyir ki, mənim pulumu uğurlayırlar. 1000 dinar pulum var idi. Bu qədər də pul ancaq Buxarıda olur. Uzun bir səfərə getdiyi üçün bu qədər pul götürür. Və gəminin böyüyü axtarış elan edir. O pul heç kəsdən çıxmır. Bu ittiham edən kişinin özünü yalancı hesab edirlər. Qovurlar. O da gəlir Buxarinin yanına, deyir, yeki kişisən, özün hədis alimsən, doğru danışmalısan, düz danışmalısan, nəyə görə məni aldatdın? Məni belə vəziyyətə saldın. Deyir, mən heç vaxt yalan danışmamışam. İndi də yalan danışmadım. Sənə deyəndə mənim 1000 dinar pulum var idi. Sənin xəyanətini gördükdə o 1000 dinarı mən dənizə attım. Mən o 1000 dinara görə ömrü boyu çəkdiyim o əziyyəti hədər edə bilməzdim, pus edə bilməzdim. 1000 dinarı dənizə attı ki, çəkdiyi əziyyətlər pus olmasın. Əgər onun oğru kimi tanınsaydı, heç vaxt ondan da hədis qəbul etməyəcəkdilər. Və Allah subhanətə alə belə bir alimi görün necə qorudu. Belə bir alimi görün kim? Muslim İbni Həccəc. Bilirsiniz də kimdir? Səhih Muslimin müəllifi. Muslim İbni Həccəc gəlir onun başından öpür ki, sənin kimi yeryüzündə alim yoxdur. Allaha and içir ki, vallahi sənin kimi yeryüzündə alim yoxdur. Və Buxarinin Nisabur şəhərinə gəldikdən sonra başqa bir alimlə arasında olan bir ixtilaf nəticəsində Buxari Nisabur şəhərini tərk eləməli olur. Bu ixtilaf necə olur? Necə baş verir? Buxari Nisabur şəhərinə gəldikdə əlbəttə ki, məscidə gəlir. El məhlinin yanına gəlir. Müslim də orada olur. O məscidin orada hədis rəvayət edən alimi olur. Bu alim görəndə ki, Buxari ondan da daha savadlı, hədis elmini daha yaxşı bilir, cəmaat hamısı ona tərəf yönəlir, başlayır güdməyə ki, nə vaxt bu xətaya yol verəcək, o xətanı tapıb Buxarini gözdən salsın. Və nəhayət, Buxari rahimahullah Xalqu Əfalil İbəd adlı bir kitab yazır. O kitabda göstərir ki, bizim qəlbimizdə olan Quran Allahın kəlamıdır. Ayə ilə də onu təsdiqləyir. Ayədə Quran-ı Kərimdə Allah Subhanahu taala deyir ki, bu ayələr möminlərin qəlblərindədir. Lakin elə ki, onu biz tələffüz etməyə başlayırıq. Artıq o məxluq sayılır. Bu çoxlarını saçdırır. Demək olar ki, Müslim İbni Həccəzdən başqa əksəriyyəti saçır. Hamısı Buxariyə qarşı başqa cür baxır. Elə fikirləşirlər ki, Buxari Qurana məxluq deyir. Halbuki indiyə qədər nə qədər alim olursa hamısı yekdil fikirdədirlər ki, Buxari onu qəsd eləmirdi. Bax, indi mən deyirəm, əlhəmdülilləhi rabbil aləmin. Mən Quran ayəsi oxudum. Lakin mənim tələffüz elədiyim o ayələr ki var, mənim səsimlədir. Heç kəs deyə bilməz ki, bu Allahın səsidir. Demək o səs, bu məndən çıxan hərflər, səslər hamısı mənim səsimdir. Məxluqdur. Lakin bunu o dövrdə çoxları başa düşmür. Müslim rahimahullahdan başqa. Beləliklə, Buxari Nisabur şəhərini tərk edir və gəlir doğma vətəninə, Buxaraya. Orada da bunu qəbul eləmirlər. Oradan da bunu çıxarırlar. Gəlir Səmərqəndə və Səmərqənddə vəfat edir. Vəfat edəndə çox qəribə bir hadisə baş verir. Onun tələbələrindən biri rəvayət edir, Siyar Aləm-i Nübələdə deyir ki, mən yatmışdım. Yuxuda gördüm ki, Peyğəmbər sallallahu aleyhi və səlləm və sahabələr məhşərdə dayanıb, gözləyirlər. Peyğəmbər sallallahu aleyhi və səlləmə salam verdim, o da mənim salamımı aldı.
Dedim, ya Resulullah, nə gözləyirsiniz? Nə istəyirsiniz? Nə üçün çıxıb getməyirsiniz? Peygamber s.ə.v. mənə dedi ki, biz Məhəmməd ibn İsmail Əl-Buxarini gözləyirik. Ayılıb sevinə-sevinə, qaça-qaça gəldim ki, ona bu müjdəni xəbər verim. Bu xoş xəbəri xəbər verim. Gəlib gördüm ki, artıq o vəfat edir. Onun vəfatından sonra daha böyük bir hadisə baş verdi. Çox qəribə bir hadisə. Sağlığındaykən ona qarşı haqsızlıq edən adamlar o öldükdən sonra onun qəbrinin yanına gəlib, qəbrinin yanında dayanıb ağlaya-ağlaya ondan halallıq istəyirlər. Bu halallığı sağlığındaykən istəmək lazım idi. Ölüb gedəndən sonra artıq onu istəməyin faydası yoxdur. Qiyamət günü ancaq halallaşma olacaq. Qiyamət günü. Həmçinin başqa bir rəvayətdə bir cavan oğlan məclisə gəlir, İbn-i Şazanı soruşur. Məclisdəkilər şeyxi ona göstərirlər. İbn-i Şazana yaxınlaşır, deyir ki, şeyx, yuxuda Peyğəmbər s.ə.v-i gördüm. O mənə dedi ki, get Əbu Əli İbn-i Şazanı axtar, tap, mənim salamımı ona çatdır. Cavan oğlan bunu şeyxə deyəndən sonra çıxıb getdi və şeyx başladı ağlamağa. Ağlaya-ağlaya dedi ki, mən bilmirəm nə əməl etmişəm ki, belə bir xoşbəxtliyə, belə bir saadətə nail olmuşam. Peyğəmbər s.ə.v məni adla çağırdı. Adla. Yalnız onu deyə bilərəm ki, mən Peyğəmbərin hədislərini səbirlə cəmaata öyrədirəm və hər dəfə onun adı çəkiləndə ona salavat gətirirəm. Onu bu dərəcədə çox istəyirəm. İstəmirsiniz ki, Peyğəmbər s.ə.v sizi də çox istəsin, sizi də öz ümmətindən hesab eləsin, onun hədislərini cəmaata çatdırın. Məyər çətin bir şeydir ki, 500 sayda olan, 500 ədəd hədis içində olan kitabı götürüb, gündə bircə hədis oradan səhər-səhər oxuyub, axşama qədər onu gördüyün adamlara təbliğ edəsən, başa salasan. Bu çətin bir şey deyil. 365 gün ərzində gündə bircə dənə hədis, adi bir hədis oxuyursan, yadında saxlayırsan və cəmaata bunu danışırsan. Bu həm bununla həm sənin qəlbin rahatlaşır, həm də onu dinləyənlərin, həm də Peyğəmbər sallallahu aleyhi və sələm bizə öyrətdiyi o din hər tərəfə yayılır və vallahi ki, bunun qarşısını heç kəs ala bilməz. Ala bilsəydilər, 14 əsr ərzində alardılar. Ala bilməyiblər və ala bilməyəcəklər də. Onların sadəcə istəkləri olacaq. Həmçinin müasir dövrdə olan yuxular barədə misal çəkim sizə. Bir nəfər Abdüləziz ibn Bas Rahimahullaya zəng eləyir telefonla. Deyir ki, şeyx, yuxuda gördüm ki, həcc ziyarətindəyəm və Arafa dağının başında bir nəfər gördüm. Tamam, anadan gəlmə lüt idi. Ancaq baş hissəsini gördüm. Bədənini isə belə açıq aydın görmədim. Amma hiss olunurdu ki, əynində heç nə yoxdur. Bu adama mən nə deyim? Yəni, bu yuxunu necə yoza bilərsən? Şeyx deyir ki, o adama de ki, Allah onun həccini qəbul edib. O, anadan gəldiyi gündə olduğu kimi tərtəmizdir günahlardan, xalidir. Günahlarını Allah subhanahu aleyhi onun yuyub və həmçinin müjdələ ki, o cənnət əhlindəndir. Çünki qəbul olunmuş həccin mükafatı cənnətdir. Zəng eləyən adam deyir ki, şeyx, o sənsən. Mən yuxuda səni görmüşəm. Və şeyx başlayır ağlamağa. Ki, bu, böyük bir nemətdir. İnsanı kimsə müjdələsin ki, onun cənnət əhlindən olduğunu görüb. Həmçinin Məhəmməd Nasrəddin Əl-Əlbani. Əlbani rahiməhullah da böyük alimlərdəndir. Ona da bir qadın zəng eləyir. Bu telefon danışığı bizdə lent yazısında indiyə qədər durur. Qadın zəng eləyir, deyir ki, şeyx, yuxu görmüşəm. Bu yuxunu yoza bilərsənmi? Şeyx deyir, buyur, danış, yoza.
Deyir, yuxuda gördüm rəfiqəmlə düppədüz yolla gedirəm. Dümdüz yoldur. Və qarşıda Peyğəmbər sallallahu aleyhi və səlləmin də o yolla getdiyini gördük. Peyğəmbər sallallahu aleyhi və səlləm də o yolla gedirdi. Və onun ardından bir qoca şeyx gedirdi. Peyğəmbər sallallahu aleyhi və səlləm ayaqlarını hara qoyurdusa, o da həmin onun addımlarıyla gedirdi. Onun izi ilə. Ayağının qoyduğu yerlərə ayağını qoyub gedirdi. Rəfiqəm soruşdu ki, bu şeyx kimdir? Dedim, bu bizim şeyximiz Albanidir, rahimahullah. Və şeyx başlayır ağlamağa, heç yuxunu yozmurdu. Başlayır ağlamağa. Ki, subhanallah, onun üçün bu dünyada olan müjdədir. Və mən indi sizə 99-cu ildə Albaniya rahimahullah vəfat etdikdən 2 ay sonra özümün gördüyü yuxunu danışacağım. Vallahi ki, bu yuxunu olduğu kimi sizə danışacağım. Bilirsiniz, insan söhbətin əvvəlində dedi, nə qədər bir şey haqqında çox fikirləşirsə, o şeylər onun yuxusuna girir. Və biz də tələbəli illərində imtihan qabağı, imtihan materiallarını çox olduğundan ancaq onu oxuyur, ondan başqa heç nə düşünmürdük. İmtihan materiallarının içərisində də ancaq ayə, hədis, alimlərin sözləri, dini məsələlər ancaq başın qarışırdı bu yazılara və yuxuya cürəbəcür şeylər gəlib girirdi. Gözəl şeylər, sahabələr, o dövrdə olan hadisələr və s. və s. Bunlardan biri də, bax, indi danışacağım, yuxudur. Yuxuda gördüm ki, mən və başqa qardaşlarımız düz yolla gedirik. Çığırdı. Zaqatalaya getmişsiniz. Görürsünüz orada ağaclar necə yolu tutub. Bəli. Ağacların altı ilə keçə-keçə o yolla gedirik. Yol qurtaranda gəlib çatdıq böyük bir qəsrə. Ağappaq qəsri idi. Qəsrin qapısının ağzında iki gözətçi dayanmışdı. Yərhamukallah. Gözətçilər bizi içəri buraxmadılar. Və biz başladıq içəri boylanmağa. İçərinin ağappaq olduğunu, içəridə gözəl bir çarpayı olduğunu görürdük. Çarpayının üstündə Şeyx Albani dirsəklənib uzanmışdı. Və bizi görən kimi gözətçilərə dedi ki, onları buraxın. Qoy gəlsinlər. Onlar mənim tələbələrimdir. Subhanallah, heç biz onun tələbəsi olmamışıq. Bizlərdən heç birimiz onu görməyib. Bizi içəri buraxdılar. Yuxudaykən heç olmasa ayağımız ora dəydi. Və gəlib onunla Muanaka ilə görüşdük. Muanaka bilirsiniz nədir? Çiyini çiyinə vurmaqla görüşmək. Biz belə görüşdükdə dedi, maşallah siz bu Peyğəmbər s.ə.v-in sünnəsinə riayət edirsiniz. Bunu çoxları əməl eləmir. Çalışın Peyğəmbər s.ə.v-in hər bir sözünə, hər bir əməlinə riayət edəsiniz. Çünki elə bir sünnə yoxdur ki, getsin, onun yerini bidət tutmasın. Oyadın o sünnəni. Bir müddət onun yanında oturduq. Azərbaycan barədə söhbət elədik. Burada dəvətin necə getdiyi barədə söhbət etdik. Sonra durub çıxıb getmək istədikdə şeyx dedi, siz hara gedirsiniz? Bundan gözəl yer tapacaqsınız. Dedi, şeyx, biz oxumamışıq ki o elmimizdən istifadə etməyik. Biz oxumuşuq ki onu, bu haqqı, həqiqəti xalqımıza çatdıraq. Dedi ki, gedin. Amma mən sizi burada gözləyirəm. Dəvətinizi başa çatdırdıqdan sonra yenə mənim yanıma qayıdarsınız. Bura. Dedi şeyx, inşallah Allah bizə nəsib eləsə, hamımız bura qayıdacaq. Və Allaha and olsun ki, əgər biz Peyğəmbər sallallahu aleyhi və səlləmin yolunu tutub getsək, vallahi ki, biz də gedib həmin o əməli salihlərin yanına düşəcək cənnətə. Və bu dünyada insan ola bilər ömrü boyu yaxşı işlər görsün. Lakin
Əsas odur ki, mömin kimi vəfat etsin. Dünyadan mömin kimi köçsün. Və sonda yenə gözəl bir şeir parçası deyəcəyəm. O da Nizami Gəncəvidəndir. Bununla da inşallah bu söhbəti tamamlayacaqam. Nizami Gəncəvi deyir ki, gələndə son yuxu, bitəndə tabım, güllərim tökülsə, qalsın gülabım. Hər gün onsuz da biz yuxuya dalırıq. Lakin son yuxu ki, gələcək ölüm. Onda Allahdan istəyir ki, bədənim çürüsə də əməllərim yaşasın. Şirir, gələndə son yuxu, bitəndə tabım, güllərim tökülsə, qalsın gülabım. Dilimə sən özün bəxş et şəhadət, işimin sonunda tapım səadət. Allah bizə gözəl yuxular nəsib eləsin və sonuncu yuxumuzu da, yəni ölümümüzü də gözəl etsin. Subhanak Allahumma və bihamdika əşhadu an la ilaha illa əntə əstəğfiruka və ətubu ileyk.